Dördüncü yerdə isə 2005-ci ildən icra başçılığına başlayan Zakir Fərəcovdur. O, 2015-ci ildən Sumqayıtın icra başçısıdır. Sumqayıta rəhbərlik etdiyi dövrdən dövlət vəsaitlərini qeyri-şəffaf şəkildə xərcləməsi, büdcə pullarını çırpışdıraraq mənimsəməsi, şəhərin inkişafı üçün görüləcək işləri həyata keçirən tender şirkətlərinin vasitəsilə maliyyəni talan etməsi ilə gündəmə gəlmiş icra başçısı Zakir Fərəcova Sumqayıtın Elmar Vəliyev ləqəbi də verilib. Mediada yayılan xəbərlərdən o da bilinir ki, iş adamı Müqayis Verdiyev Sumqayıtın Dənizkənarı bulvarında Abadlıq Mərkəzi Sülh küçəsində təmir tikinti işlərinə rəhbərlik etmiş iş adamıdır. Tikinti bərpa işlərində lazım olan materiallar həmin zərər çəkən sahibkarlardan alınıb. Amma istifadə olunmuş materialların pulu bugünə qədər sahiblərinə ödənilməyib. Müqayis Verdiyev xüsusən icra başçısı Zakir Fərəcovu ittiham edərək bildirib ki, bu məqsədlə dövlətin ayırdığı milyonları özləri yeyiblər. Günahı da onun üstünə atıb həbs etdiriblər. 2016-cı ilin iyununda Sumqayıtda abadlıq quruculuq işləri məqsədi ilə Sumqayıt şəhər icra hakimiyyətinə 10 milyon, 2017-ci ilin aprelində isə yolların təmirinə yenə də daha 4 milyon ayrılıb. Bu milyonların hara, kimin cibinə getdiyinə dair ortada isə heç bir rəsmi sənəd yoxdur. Bəs ortada nə var? Zakir Fərəcovun bu fəaliyyətin kulminasiya nöqtəsi Baş nazirin müavini, Qaçqınların və Məcburi Köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sabiq sədri Əli Həsənovu Sumqayıtda məğlub etməsi oldu. Əli Həsənovun ailə üzvlərinin Sumqayıtda yaşıllıqları məhv edərək özlərinə restoranlar, biznes obyektləri tikdirdiklərinə dair yazılanların, mətbuata göndərilən şikayətlərin arxasında da məhz Zakir Fərəcovun dayandığını iddia edən mənbə media bildirmişdi ki, bununla keçmiş Qaçqın.com sədrini nəzərdə tutduğu yeni biznes layihələrini dayandırmağa məcbur etmişdi. Zakir Fərəcov uzun illərdən bəri Azərbaycana gətirilən dəyəri 100 min manatlarla ölçülən çılçıraqların inhisarçısıdır. Hətta onun satış üçün gətizdirdiyi çılçıraqların arasında qiyməti 150-200 min manat olanları da var. O, bu çılçıraqları dövlət qurumlarının binalarında da quraşdırır. Keçirilən tenderlərdə təklif olunan bu çılçıraqların qiyməti isə bir neçə dəfə şişirdilib. Bu binalardan biri də Milli Məclisin binasıdır.